işğaldan azad edildi. Bu tarihi hadise münasibetiyle bütün Azerbaycan halkını ürəkdən təbrik edirəm. Cəbrayıl rayonunun və digər işğal edilmiş ərazilərin azad edilməsində fəal iştirak etmiş bütün əsker və zabitlərimizi ürəkdən təbrik edirəm. Onların qəhrəmanlığı, şücaəti nəticəsində bugün bizim doğma torpaqlarımız bizə qayıdı. Bu qanlı döyüşlərdə həlak olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralı hərbçilərimizə Allahdan şəfa diləyirəm. Uzun illərdən sonra Cəbrayıl şəhəri azad edildi. Cəbrayıl bizim. 4 il bundan əvvəl Cəbrayıl rayonunun Cocuq Məcanlı kəndi yenidən qurulmağa başlamışdır. Uğurlu əməliyyat nəticəsində azad edilmiş yüksəkliklər imkan verdi ki, Cəbrayıl rayonunun Cocuq Məcanlı kəndinə kəndin sakinləri qayıtsınlar. Gözəl qəsəbə saldıq və qəsəbənin açılışında demişdim ki, Cocuq Mərcanlı bizim yenilməz iradəmizin rəmzidir. Cocuq Mərcanlı onu göstərir ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq. Və bizim digər işğal edilmiş torpaqlara qayıdışımız məhz Cocuq Mərcanlıdan başlamışdır. Və hesab edirəm ki, Cəbrayıl rayonunun bugün rayonun böyük hissəsini və Cəbrayıl şəhərinin azad edilməsi xüsusi əhmiyyət daşıyır. Bilirsiniz ki, bir həftədir ki, Azərbaycan öz ərazi bütövlüyünün bərpası uğrunda mübarizə aparır. Döyüş meydanında əskər və zabitlərimiz qəhrəmanlıq göstərir. Düşmənə sarsıdıcı zərbələr indirir. Düşməni yerinə oturur. Düşməni torpaqlarımızdan qovur. Canı, qanı bahasına. Bu şərəfli missiya tarixdə öz yerini tapacaqdır. Biz bugün xalqımızın və dövlətimizin yeni tarixini yazırıq. Şanlı tarixini yazırıq. Biz bugün tarixi ədaləti bərpa edirik. Çünki Qarabağ torpağı bizim əzəli tarixi torpağımızdır. Azərbaycan xalqı əsrlər boyu bu torpaqlarda yaşayıb, yaradıb, qurub, tikib. Ancaq uzun illər ərzində, 30 ilə yaxındır ki, erməni cəlladları torpağımızı işğal edib, bütün bizim tarixi, dini, mədəni abidələrimizi darmadağın edib, dağıdıblar. Biz bütün şəhərləri bərpa edəcəyik. Ermənilər tərəfindən dağıdılmış bütün məscidlərimizi bərpa edəcəyik. Bu bölgələrə həyat qayıdacaq. Biz ermənilər tərəfindən bizim tarixi adlarımızı dəyişdirib, tarixi saxtalaşdırmaq, eyni zamanda Azərbaycan xalqının tarixi mədəni irsini silmək cəhdlərinə son qoyduq. Bizim yaşayış məntəqələrinin tarixi adları bərpa edilir və bərpa ediləcəkdir. Biz öz torpağımızda döyüşürük, vuruşuruq. Bizim ərazi bütövlüyümüz bərpa edilməlidir və biz haqq yolundayıq. Bizim əskərimiz xilaskar əskərdir. Çünki öz doğma dədə-baba torpağını işğalçılardan azad edir. Bugün Cəbrayıllar əlbəttə ki, sevinc içindədir. Necə ki, bütün Azərbaycan xalqı. Dünən bizim qədim yaşayış yerimiz, su qovuşan qəsəbəmiz işğaldan azad edildi. Bütün Azərbaycan xalqı bu tarixi hadisəni qeyd edirdi, bir-birini təbrik edirdi. Göz yaşlarını saxlaya bilmirdi. Bu sevinç göz yaşlarıdır.
90-cı illərin əvvəllərində də Azərbaycan gözyaşlarını çəkib. Ancaq o məğlubiyyət gözyaşları idi. O faciə gözyaşları idi. Bugün Azərbaycan xalqı sevinc içindədir. Cəbrayıllara və bütün Azərbaycan xalqına azad edilmiş, bugün azad edilmiş yaşayış məntəqələrinin adlarını sadalamaq istərdim. Bugün şanlı Azərbaycan ordusu aşağıdakı yaşayış məntəqələrini azad edib. Cəbrayıl şəhəri, Karxulu kəndi, Şükürbəyli kəndi, Yuxarı Maralyan kəndi, Çərəkən kəndi, Daşkəsən kəndi, Xoroblu kəndi, Decal kəndi, Mahmudlu kəndi, Cəfərabad kəndi. Bu kəndin sakinləri sizə müraciət edirəm. Sizin həsrətinizə son qoyulur və digər bütün bizim qaçqın, köçkün soydaşlarımız bilsinlər ki, biz onları da onların dədə-baba torpaqlarına qaytaracaq. Güc yoluyla. Biz istəyirdik ki, danışıqlar yoluyla bu məsələ həll olunsun. Səbr göstərirdik. Danışıqlarda həmişə ədalətli mövqədə olmuşuq. Bizə mənsub olanı istəmişik. Başqasının torpağında gözümüz heç vaxt olmuyor. Amma demişik ki, bu bizimdir, xalqımızındır, millətimizindir, bizə qayıtmalıdır. Danışıqlar yoluyla qayıtmalıdır. Amma bu danışıqlar faktiki olaraq münaqişənin dondurulmasına gətirib çıxarmışdır. Yəni, buna hesablanmışdır. 30 il ərzində danışıqlar gedə bilərmi? 30 il ərzində Azərbaycan xalqını belə vəziyyətdə saxlamaq olarmı? 30 il ərzində biz ümidlə yaşayırdık ki, beynəlxalq birlik bu məsələni həll edəcək. Bu məsələnin həlli ilə məşğul olan ölkələr, beynəlxalq təşkilatlar öz sözünü deyəcək. Dünyanın ən ali beynəlxalq orqanı BMT Təhlükəsizlik Şurası öz qətnamələrin yerinə yetirilməsi üçün səy göstərəcək. Bu qətnamələr kağız üzərindədir. 27 il. Və 27 il ərzində biz bütün dövrlərdə, danışıqların bütün dövrlərində konstruktiv mövqə göstərmişdik. Ədalətli mövqə göstərmişdik. Ancaq bunun müqabilində nə gördük? Aqressor daha da azğınlaşıb, aqressorun tamahı daha da böyüyüb, bizim dədə-baba torpağımıza göz dikib, nəticədə bütün işğal edilmiş torpaqları Qondarma Dağlı Qarabağ Respublikasına aid edib, yeni xəritələr dərc edilib və bu xəritələrdə bütün işğal edilmiş ərazilər Dağlı Qarabağ kimi təqdim edilib. Ondan sonra nə oldu? Ondan sonra bəyan etdilər ki, bir qarış torpağı Azərbaycana qaytarmayacaq. Biz demişdik ki, axı bu danışıqlar deməli predmetinə zidd olan məsələdir. Axı danışıqlarda bizim əsas ümid verici məqamımız o idi ki, orada göstərilirdi ki, işğal edilmiş torpaqlar Azərbaycana qaytarılacaq mərhələli yollarla və biz də buna razılıq vermişdik ki, mərhələli yollarla qaytarılsın, sülh yolu ilə qaytarılsın. Bir mərhələdə 5 rayon qaytarılsın, ikinci mərhələdə 2 rayon qaytarılsın, ondan sonra Azərbaycan Dağlı Qarabağı qaytsınlar, Şuşaya qaytsınlar, ondan sonra birlikdə Azərbaycan və erməni xalqı birlikdə yaşasın, necə ki, vaxtı ilə biz yaşamışıq. Bu, ədalətli mövqədir. Bu, bütün beynəlxalq hüquq normalara uyğun olan bir mövqədir. Biz nə istəmişik ki? Bunu istəmişik və buna haqqımız çatırdı və çatır. Amma nə gördük? Gördük ki, Azərbaycan xalqının iradəsini sındırmaq istəyirlər.
gördük ki bize karşı yeni muharebe açılır. Bizi yeni muharebeyle hedefliyorlar. Gördük ki iyul ayında hiçbir sebep olmadan bizim Tovuz şehrimiz ve diğer yaşayış mentegelerimiz ateşe tutuldu. Herkişlerimiz öldü, mülki vatandaş helak oldu. Gördük ki Ağustos ayında diversi grubu gönderildi. Ve o diversi grubunun başçısı zararsızlaştırıldı, saklanıldı indi ifadeler verir. Ki gönderilip ki terör akları türetsin. Budur mu danışıklar prosesine sadiklik? Ondan sonra Ermenistan başnaziri cefenk fikirler ortaya atır. Tarihi saklalaştırır. Öz halkını, beynalxalq ictimaiyyəti aldatmağa çalışır. Bir il bundan əvvəl Qarabağ Ermənistandır və nöqtə deməklə bütün danışıqlar prosesinə zərbə vurdu. Onu mənasız etdi. Danışıqlar formatını dəyişdirmək cəhdləri, qondarma, oyuncaq, xunta rejimi ilə Azərbaycan danışıqlar aparmalıdır sözləri tamamilə danışıqlar prosesinə ziddir. Adekvat cavab aldı mı? Dəfələrlə mən demişdim. Minsk qrupu həmsədr ölkələrinə, o həmsədr olan səfirlərə, digər beynəlxalq təşkilatlara, Avropa İttifaqı nümayəndələrinə demişdim ki, təsir eləyin Ermənistana, sanksiyaları tətbiq eləyin, təzyiq eləyin. Belə olmaz. Əgər güclü təsir olmasa, Ermənistan daha da azğınlaşacaq, daha da quduracaq, yeni iddialar ortaya atacaq. Eşitmədilər məni. Mən istəyirdim bu məsələ tüf yolunu həll olunsun. Eşitmədilər. Hesab edirdilər ki, Azərbaycan xalqı və mən, Azərbaycan prezidenti bu vəziyyətlə barışacaq. Hesab edirdilər ki, bizim müqəddəs şəhərimiz olan Şuşa erməni tapdağında qalacaq, mən bununla barışacaq. Azərbaycan xalqının tarixinə zərbə vuran erməni cəlladları ilə biz danışıqlar mı aparmalıyıq? Azərbaycan xalqı təhqir edildi. Şuşada qondarma rejimin başçısı özünə dırnaq arası andiçmə mərasimi keçirmişdir. Baxım görün, indi andiçmə mərasimi harada keçirəcək? Yaz mərasimini keçirəcək. İndi qaçıb sıçan kimi gizlənin. Çıxsın ortalığa. Ermənistan başnaziri gedib Şuşada Cidir düzündə rəqs edir. Hesab edir ki, biz bununla barışacaq. Səhv edir. Heç var biz bununla barışmayacaq. Qondarma Dağlı Qarabağ Respublikasının parlamentinin Şuşaya köçürülməsi nə deməkdir? Yenə də Azərbaycan xalqını təhqir etməyəcəkdir. Cəbrayla Ermənistandan yeni yolun çəkilməsi nə deməkdir? O deməkdir ki, orada qanunsuz məskunlaşma aparılacaq. Artıq Livandan başqa yerlərdən erməniləri gətirirlər, köçürdürlər. Bizim qədim şəhərimizə Şuşada yerləşdirirlər, televiziyada göstərirlər. Beynəlxalq konvensiyaları pozurlar, Ceneva konvensiyasını tapdalayırlar. Bunlara söz deyən var. Biz tapşırıq vermişəm bütün bizim xarici diplomatik orqanlarına. Məsələ qaldırın, BMT-də, ATƏT-də, Avropa İttifaqında, başqa təşkilatlara deyin ki, bu qanunsuzdur. Qanunsuz məskunlaşma cinayətdir. Buna reaksiya oldu. Minsk qrupu bir açıqlama verdi mi? Vermədi. Avropa İttifaqı verdi mi? Vermədi. Dedi ki, bu bizi maraqlandırmaz. Maraqlandırmır. Maraqlandırmırsa, indi də maraqlandırmaz. İndi nə ələ yağa düşmüşsünüz? İndi nə xoqqalardan çıxırsınız? Azərbaycana qarşı iftiralar irəli sürülür. Bizi itham edirlər bəzi ölkələr, Avropa ölkələri. Geçsinlər, güzgüyə baxsınlar. Bu ithamların heç bir əsası yoxdur. Ki, kimsə imkan verməz ki, Azərbaycan Dağlı Qarabağı fəth etsin. Dağlı Qarabağ bizimdir.
bizim torpağımızdır. Biz ona qayıtmalıyıq və qayıdırıq və qayıdacağıq. Ona görə indiki vəziyyətdə birinci günahkar Ermənistan rəhbərliyidir və eyni zamanda bu məsələyə biganə yanaşan və daima Ermənistan tərəfini saxlayan və bu işğalı əbədi etmək istəyən bəzi ölkələrin dairələridir. Azərbaycan özü bu məsələni həll edir və mən 27 sentyabr hadisələrindən əvvəl demişdim Ermənistana, gəl təkbətək vuruşaq, baxaq kim kimdir. İndi nə oldu? Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Hər gün mən heç kimə zəng eləməmişim. Heç bir liderə zəng eləməmişim. Təmaslarım olub, mənə zəng eləyirlər. Amma bu, da adam qalmıb ki, zəng eləməsin, yalvarmasın, emisar göndərməsin, ağlamasın, onların ayağına yıxılmasın. Bax, budur bunun sonu. Əgər bizimlə normal dildə danışsaydı, bizim müqəddəs şəhərimizi murdarlamasaydı, əlbəttə ki, biz danışıqlara ümidlərlə yaşayıb çalışardık ki, bu məsələ danışıqlar yolu ilə həll olunsun. Amma hər addım təhribat, hər addım təhkir və hesab edir ki, biz bununla barışacaq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərlərində Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürük. Onların digər silahlı texnika bizim əlimizdədir. Yük maşınları bizim əlimizdədir. Və biz xilaskar missiyamızı icra edirik və edəcəyik. Ermənistan rəhbərliyi yaxşı düşünsün. Hələ ki, gec deyil. Bizə 7 şərt irəli sürür. Sən kimsən ki, bizə şərt qoyasın? İndi baxıb görüm, nə şərt qoyursan bizə. Yıxılıb, diz çöküb, yalvarırsan ki, atəşkəs bərpa olunsun. Atəşkəs bərpa olunmuşdur. 2 il ərzində Ermənistan başnaziri xahişi ilə ki, məndən xahiş eləmişdi ki, daxildə vəziyyət ağırdır, oradan buradan məni sıxırlar, mənə vaxt verin, mən bu məsələni həll edəcəm, mən yeni fikirlərlə gəlmişəm, mən keçmiş bütün deməli nə olub onun üstündən xəc çəkmişəm, imkan verin, vaxt verin. Yaxşı dedim. Nə oldu? Bir ildən sonra çıxıb gedib ki, Qarabağ Ermənistandır. İndi desin, Qarabağ Ermənistandır. Və mənə indi olan zənglər və zənglər əsnasında gedən söhbətlər əlbəttə ki, konfidensial xarakter daşıyır. Və bəzi hallarda indi soruşurlar, bəs sizin şərtiniz nədir? Mənim şərtim birdir. Çıxsın bizim torpaqlarımızdan. Çıxsın, dayansın, qarşı durma. Amma sözdə yox, əməldə desin ki, mən Azərbaycan ərazi bütövünü tanıyıram. Necə ki, baza prinsiplərində bu təsbit edilir. Mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracağım. Necə ki, baza prinsiplərində bu təsbit edilir. Mən desin ki, Azərbaycan xalqından üzr istəyirəm və desin ki, Qarabağ Ermənistan deyil. Və sonuncu şərt qrafik versin. İşğal edilmiş torpaqlardan erməni silahlı qüvvələrinin çıxarılması
cedveli verirsin bize. Onda biz elbette ki ateşkes rejimini berpa edecek. Halbuki indiki şiddetli dövüşler gittiği zaman bunu etmek çetindir. Çünkü biz dayansak onlar dayanmayacak. Ama herhalde bunun üzerinde işlemek olur. Yoksa ki siz dayanın, onlara vakt verin. Neye vakt verir? Vakt verir ki güç toplasınlar. Vakt verir ki yine de adam toplasınlar, bize hücum edesinler. Bizi böyle sadeler sayırlar bunlar. Vakt verin ki bunlar gelsinler, danışırlar. Dedim ben ne lazım? Vesselam. Ve bugün Cebrail'in işgaldan azat edilmesi Ermenistan'a, onun havadarlarına ders olmalıdır. Ben hadiselerden evvel demiştim. Orada tehribat eledi, ders verdik, ders olmadı. Burada tehribat eledi, ders verdik, ders olmadı. Nihayet bu defa tehribat eledi, ders verdik, şimdi ders oldu. Biz hak adalet tarafındayız. Biz tarihin en şerefli anlarını yaşıyoruz. Azerbaycan halkı kadim halktır. Bizim tarihimizde birçok şerefli anlar olup, hadiseler olup, gelebeler olup, onların sırasında bugünkü hadiseler hususi yerdedir. Biz adaleti berpa ediriz. Arazi bütünlüğümüzü berpa ediriz. Azerbaycan halkının ümitlerini doğrulduruz. Ve doğrulacağız bundan sonra. Biz haklıyız. Biz zefer çalacağız. Karabağ bizimdir. Karabağ Azerbaycan'dır.